Sizləri çox gözəl rəqəmə satışa çıxmış 3 otaqlı kupçalı evdən tanış etməyə gəlmişəm. Evin işi qurtarıb. Sadəcə həyətdə plafonlar inşallah 1 saat, 2 saata tam hazır vəziyyətdə ev satışda olacaq. Ünvanımız da ki, Zabrat Məhəmmədli yoludur. Əsas yoldan məsafəsi 200 metrdir. 65 min manata. Yəni super rəqəm, həqiqətən super rəqəm. 65 min manata satışa çıxıb. Gözəl insan işığı yandır oradan. İşığı yandır, evin içi işıqlar yansın. 65 min manata satışa çıxıb. Real alıcıya da qiymətdə endirim də olacaq. Daxil oluruq, koridor sistemlidir. Bax burada koridorun eşək səliqəli. Koridordan daxil oluruq. Sağda evin mətbəxidir, xanımlara doğma olan ərazi. Bu gördüyünüz evin yataq otağıdır. Ay maşallah. Bu gördüyünüz də ikinci yataq otağıdır. 65 min manatdan da endirim var ha. Evin qonaq otağı. Sənəd kupça, alqı-satqı eləyən kimi düşürsə evə qeydiyyata. Sanitar qovşağı, yəni hamam ayaq yolusu. Mərkəzi kanalizasiyası da var. Əlaqə nömrəmdə, səhifəmdə qeyd olunub. Fikir ciddiliyi varsa mənimlə əlaqə saxlayın.